Beynəlxalq səviyyədə yeni informasiya texnologiyaları və qarşılıqlı təsir metodlarının ortaya çıxması dövlətlərin dünya səhnəsində davranışını xarakterizə edən yeni terminlərin də yaranmasına səbəb olur. Smart diplomatiya, ağıllı güc son illər formalaşan belə strategiyalardandır. Müasir dövrdə məhz güc və ağıl, başqa sözlə, hərb və diplomatiyanı özündə birləşdirən bu strategiyanın uğurla tətbiqi dövlətə yeni geosiyasi vəziyyətdən qalib çıxmaq, hədəflərinə çatmaq imkanı verir. Ümumiyyətlə, diplomatiyada bilirsiniz ki, orta əsrlərdən bəri güc diplomatiyası daha çox yer tutub və ölkələr bir-birinə qarşı güc tətbiq etməklə, hərbi güc tətbiq etməklə öz siyasətini irəli aparıblar. 20-ci əsrdə yeni konsepsiya ortaya çıxdı, yeni qayda ortaya çıxdı. Bu, yumuşaq diplomatiya və beləliklə, ölkələr bir-birini belə deyək də, təsir altına salmaq üçün digər alətlərdən, misal üçün, mədəniyyətdən, idmandan və digər o, belə deyək, mətbuatdan istifadə edərək təsir altına salırdılar. Amma son dövrlərdə bu diplomatiya terminləri dəyişib, ortaya smart diplomatiya, yəni ağıllı diplomatiya termini çıxıb. Bu, o deməkdir ki, ölkələr həm güc diplomatiyasını, həm yumuşaq diplomatiyanı düzgün vaxtda, eyni vaxtda tətbiq etməklə ağıllı diplomatiya ortaya qoyurlar. Azərbaycan 2-ci Qarabağ müharibəsində diplomatiya və hərbi gücü uğurla birləşdirmək bacarığını nümayiş etdirdi. Beləliklə, müasir beynəlxalq sistemdə smart diplomatiyadan məharətlə istifadə edən az sayda ölkələrdən birinə çevrildi. Bunu hər ölkə yəqin ki, edə bilmir. Bəzi ölkələr yaxşı məqamlar seçə bilmirlər, güc tətbiqi düzgün edə bilmirlər. Bəzi ölkələrdə yumuşaq diplomatiya alətləri zəif olur, amma Azərbaycan vətən müharibəsi zamanı onu göstərdi ki, həm güc tətbiq etməklə, həm yumuşaq diplomatiya, ənənəvi diplomatiya ilə biz ağıllı diplomatiya ortaya qoya bildik. Dünyada beynəlxalq təşkilatların, xarici ölkələrin dəstəyini qazana bildik və həm hərbi sahədə, həm diplomatik sahədə qələbələr əldə etdik. Yəni, Azərbaycan dünyada indi nadir ölkələrdən biri sayılır ki, ağıllı diplomatiyanı tətbiq edib, düzgün vaxtı seçib, həm gücü, həm diplomatik alətləri, yumuşaq diplomatik alətləri bir yerdə, yəni bir vahid çərçivədə istifadə edərək ağıllı diplomatiyanı tətbiq edə bilib. Siyasi hərbi metodlardan peşəkarlıqla və vaxtında istifadə edərək, münaqişəyə son qoyan Azərbaycanın bugün yürütdüyü diplomatiya beynəlxalq təhlükəsizlik sisteminin tərkib hissəsidir. Regionda sülhə, sabitliyə və ölkəmizin mövqeyinin daha da güclənməsinə yönəlib.